Salam, hər kəsi salamlayıram. Mən Sara müəllim. Bu gün sizlərə kvadrat köklər mövzusunu izah edəcəm. Gəlin görək kvadrat kök nədir? N-ci dərəcədən kök nədir? Əvvəlcə sizə giriş olaraq kök altı ifadənin nə demək olduğunu çatdırmaq üçün sadəcə bəzi nümunələr göstərəcəm. Sadəcə kök nə deməkdir, onu izah edirəm. Kök altında 25 nə deməkdir? Yəni neçənin kvadratı 25 edir? Təbii ki, buradan 5 çıxır. Biz yazıram kök altında 4. Hansı ədədin kvadratı 4 edir? 2. Yəni hansı ədədi özünə vuranda 4 edir? Təbii ki, buradan kök altında 2 çıxır. Məsələn, kök altında 64 yazıram. Hansı ədədin kvadratı da 64? 8-in. Yəni 8-i 8-ə vuranda 64 edir. İndi biz burada nəyə baxırıq? Biz baxırıq n-ci dərəcədən kökə. N-ci dərəcədən kök nədir? Baxın, mən kök altında 25 yazdım, buradan 5 çıxdı. Bu ikinci dərəcədən kökdür. Mən bu yazdıqlarım, baxın, çünki hansı ədədin kvadratıdır? Onu tapdımsa, demək ikinci dərəcədən kökdür. Amma normalda ikinci dərəcədən kök yazılmır. N-ci dərəcədən kökü biz bu şəkildə yazırıq. Kök altında A n-ci dərəcədən. Burada n hər zaman 2-dən böyük və ya 2-yə bərabər olur. N-in aldığı ən kiçik qiymət 2 ola bilər. Biz bunu da yazmırıq. Sadəcə kök altında məsələn 16 yazırıq. Buradan da olur 4. İndi mən n-ci dərəcədən n-ə istədiyim başqa bir ədəd də yaza bilərəm. 3 ola bilər, 5 ola bilər, 7 ola bilər və s. Məsələn, mən yazıram 64-ü, yenə həmin qaydada 3-cü dərəcədən yazmaq istəyirəm. Burada isə biz bilməliyik ki, yəni hansı ədədin kubu 64-dür. Təbii ki, 4 üstü 3 64 elədiyinə görə mən buradan 4-ü çıxardıram. Baxın, ikinci dərəcədən 8 çıxdı 64-dən. Üçüncü dərəcədən isə 4 çıxdı. Daha sonra n-ci dərəcədən kökün bəzi xassələri var. Məsələn, mən burada yazıram 3-cü dərəcədən kök altında 9-un kubu. Buradan hər zaman bu 3 ilə bu 3 ixtisar gedir. Yəni 3-cü dərəcədən kök sadəcə buradan 9-un özü çıxır. Və yaxud da mən yazıram kök altında 72-nin kvadratı 2-ci dərəcədən. Buradan hər zaman elə bu 2-lər ixtisar gedir köklə. Olur, elə özü çıxır. Daha sonra bir də baxırıq cüt dərəcədən kök. Cüt dərəcədən kökün altındakı ifadə, baxın, əgər bu A n-ci dərəcədən A yazmışamsa, A əgər cüt ədəddirsə, A heç vaxt mənfi ola bilməz. Burada A hər zaman 0-dan böyük bərabər olacaq. Məsələn, mən yazsam ki, əgər ikinci dərəcədən kök altında mənfi 25. Burada bu ifadənin mənası yoxdur. Çünki cüt dərəcədən mənfi kök çıxmır. Amma əgər mən 3-cü dərəcədən hər hansısa bir ədədi yazsam, gəlin yazaq elə mənfi 25. Düzdür, buradan kök çıxmır, amma bu şəkildə də ifadələr olur. 3-cü dərəcədən olsa, bəli, bu ifadənin mənası olacaq, çünki tək dərəcədəndir. Deməli, nə etmək lazımdır? Əgər qüvvətim, köküm cüt dərəcədirsə, kök altı ifadə mənfi ola bilməz. Tək dərəcədirsə, mənfi ola bilər. İndi sizə bunu imtahanda bu şəkildə soruşmayacaq ki, bunun mənası var ya yox. Sizdən nə cür soruşa bilər? Sizə belə bir ifadə verər. Verər ki, kök altında mənfi 8 üstə gəl 2A. Soruşar ki, dəyişənin hansı qiymətində bu ifadənin mənası var? O zaman mən nə edirəm? Baxıram, bu cüt dərəcədən kökdür. Mən bu zaman mənfi 8 həmin verilən ifadəni böyük bərabər edirəm 0-dan. Daha doğrusu üstə gəldi burada. Bu zaman buradan 2A böyük bərabər olacaq 8-dən. Mənfi 8 bərabərliyin digər tərəfinə keçəndə oldu müsbət 8. A da böyük bərabər olacaq 4-dən. Deməli, A-nın 4-dən böyük bərabər olduğu halda bu ifadənin mənası var. Çünki cüt dərəcədən kökdür. Və yaxud da sizə belə bir ifadə verə bilər. Kök altında mənfi x üstü 5-in soruşar x-in hansı qiymətində bu ifadənin mənası var. Mən bu zaman nə edirəm? X üstü mənfi x üstü 5-i böyük bərabər edirəm 0-dan. Burada nə baş verir? Bu mənfi əgər getsə, mən x üstü 5, bu işarə tərsinə dəyişəcək. Kiçik bərabər olacaq 0-dan. Buradan da x özü kiçik bərabər olur 0-dan. Bu nə deməkdir? Əgər mənim x-im mənfidirsə,
Mənfi x üstü 5 də olacaq müsbət. Aha, daha sonra sizə belə bir ifadə verilə bilər. Kök altında ikinci dərəcədən kök altında mənfi 3-ün üzəri 2. Baxın, bu tip suallarda, misallarda nə edirəm? Bu 2 ilə təbii ki, bu kök altı gedir. Buradan 3-ün modulu çıxır. Mənfi 3-ün modulu, buradan da elə 3 çıxır. Əgər bizə burada tək dərəcə versəydi, mənfi 3-ün 3-cü kubu 3-cü dərəcədən kök altında olsa, bu 3 ilə bu 3 gedər. Burada elə mənfi 3-ün özü çıxar. Nəyə görə? Çünki tək dərəcədən olduğuna görə. Baxın uşaqlar, test toplusunda belə bir sual var. Gəlin burada bunun üzərindən izah edək. Baxın, burada ikinci dərəcədən kökdür. 15-in kvadratıdır. Təbii ki, bu 2 ilə bu kök gedəcək. Çünki ikinci dərəcədəndir. Mən yazıram 15 üstə gəl. Baxın, mənfi 10-dur, kvadratıdır, ikinci dərəcədəndir. Bu kvadratla bu kök gedir. Buradan modulda mənfi 10-un modulu çıxır. Mənfi 10 çıxaq. Burada uşaqlar yenə bu 2 ilə də bu kök altı gedir. Biz sadəcə 7-ni yazırıq. Sonra yazıram çıxaq. Modulda, baxın, bu 2 ilə bu kök altı gedir. Çünki ikinci dərəcədən kök olduğuna görə mənfi 12 moduldan çıxır. Bərabərdir. İndi yazıram 15 üstə gələk. Modulda mənfi 10 elə müsbət 10-dur. Çıxaq 7. Modulda mənfi 12 elə müsbət 12-dir. Yazıram üst çıxaq 12. Bu da olacaq müsbət 6. Test toplusunda uşaqlar daha bir maraqlı bir sual var. Baxın, biz burada nə edirik? Əvvəlcə məndən soruşur ki, A sırf 3-dən böyük olduqda. Bax, bura diqqət etmək lazımdır. A 3-dən böyük olduqda. İndi mən burada bu 2 ilə bu kökü ixtisar aparıram. İndi A 3-dən böyükdürsə, uşaqlar, təbii ki, bu ifadə mənfi olacaq da. Çünki kiçikdən böyüyü çıxanda həmişə nə olurdu? Mənfi ədəd alırdım. Mən də nə edirəm buradan? İkinci dərəcədən kök olduğuna görə bu ifadənin modulunu çıxardıram. Gəlin sizə sadə şəkildə izah edim. Baxın, məsələn, yazıram mən 5 çıxaq 8 yazıram. Bir də yazıram modulda 5 çıxaq 8. Görsünüz, kiçikdən böyüyü çıxdım. Kiçikdən böyüyü çıxanda nə olurdu? Böyükdən kiçik çıxıb mənfi yazırdım. Burada mənfi 3 olacaq. Burada isə mən nə yazacağam? Yazıram. Moduldan çıxanda böyükdən kiçik çıxmış şəkildə bu şəkildə yazıram. Bu da olacaq müsbət 3. İndi həmin qaydadan istifadə edərək, baxın, bu sualda tətbiq edirəm. Ona görə də, baxın, burada modulda çıxacaq. Modulda 3 çıxaq A, çıxaq A, çıxaq 3. İndi burada A 3-dən böyük olduğuna görə mən A-nı qabağa keçirirəm. Yazıram çıxaq 3, çıxaq A, çıx 3. Buradan A-lar biri mənfi, biri müsbət olduğuna görə gedir. Mənfi 3, çıx 3. Bu da toplanır, mənfi yazılır. Bu da olacaq mənfi 6. Daha sonra köklə bağlı bizim digər xassəmiz nədir? Digər xassəmiz 2 fərqli ədəd verilərsə bizə eyni dərəcədən kök. Bunların hasilini taparkən biz nə edirik? Hər ikisini eyni kökün altına sala bilərik. Mən bir kökün altında A vuraq B şəklində yaza bilərəm. Eyni dərəcədən. Əgər və yaxud da bölərkən də eyni qaydada. Məsələn, mən yazıram kök altında A eyninci dərəcədən bölək kök altında B eyninci dərəcədən. Burada kök altını eyni, bu ifadələri eyni kökün altında yaza bilərəm, əgər dərəcələr eynidirsə. Nümunə olaraq gətirəcək olsaq, məsələn, mən yazıram kök altında 8 ikinci dərəcədən. Vuraq kök altında 2. Mən burada eyni kökün altında 8 vur 2 yazıb, buradan kök altında 16 alıb, buradan isə 4 çıxarda bilərəm. Eyni qaydada da kəsirdə də. Kök altında yazıram 72, kök altında 72, yenə ikinci dərəcədən ikinci dərəcə yazılmır. Bölürəm kök altında 8-ə. Mən bunları baxıram 72-dən ayrı, 8-dən ayrı kök çıxmır. Mən bunları eyni kökün altına salanda bir çox misallarda bu cür olur. Eyni kökün altına salanda burada olur kök altında 9, 9-dan da çıxır 3. Eyni qaydada, məsələn, burada 3-cü dərəcədən də kök ola bilərdi. Məsələn, mən yazıram kök altında 3-cü dərəcədən 72 bölək kök altında 3-cü dərəcədən 9.
Baxın, burada eyni kökün altına salıram. Ümumi kökün altında 72 bölək 9. Yenə 3 dərəcəni buraya yazıram. 3-cü dərəcədən. Bərabərdir 3-cü dərəcədən kök altında 8. 3-cü dərəcədən 8-dən də 2 çıxır. Bu da oldu bizim növbəti xassəmiz. Aha, digər xassəmiz nə idi? Kök altında, məsələn, mən yazıram kök altında n-ci dərəcədən, təzədən yenə kök altında m, kök altında k dərəcədən a yazıram. Burada mən hansı xəssədən istifadə edirəm? Mən burada nə edirəm? Yazıram kök altında a. Burada, baxın, bu qüvvətləri, dərəcələri bir-birinə vuracam. M vuraq n, vuraq k. İndi bunu mən qısa şəkildə necə deyə bilərəm? Nümunə kimi. Məsələn, 5-ci dərəcədən kökün altında, burada yazıram 3-cü dərəcədən, buradan da tutaq ki, 2-ci dərəcədən kök. 2 də yazılmadığına görə yazıram, məsələn, burada olsun 8. Mən bunu bu qaydadan istifadə edərək belə yaza bilərəm. Kök altında 8-i yazıram, bunları bir-birinə vururam. 5 vur 3, vur 2. Bu da olacaq. Kök altında 30-cu dərəcədən 8. Biraz mənasız alındı, amma izah etmək məqsədində yazmışdım. Çox böyüyə də daldıq. Yəni, əsas mahiyyət odur ki, yəni bunun qaydasını öyrənmiş olduq. Daha sonra növbəti qaydamız nədir? Məsələn, mən yazıram mötərizədə kök altında n-ci dərəcədən a, qüvvətində yazıram m. Mən burada, baxın, bu n-ci dərəcəni saxlayıb, bu m-i a-nın qüvvətinə yaza bilərəm. Və yaxud da, uşaqlar, digər bir qaydamız nədir? Bu m-lə bu n-i də ixtisar da eləyə bilərəm. Bu da, əgər m n-ə bölünürsə, mən burada a üzəri n bölək n yaza bilərəm. İndi gəlin sizə nümunə üzərində göstərim. Məsələn, mən yazıram kök altında 8, ikinci dərəcədən, burada da yazıram 6. İndi mən bunu necə edə bilərəm? Mən ya yaza bilərəm burada kök altında 8 üzəri 6, bu şəkildə 2 yaza bilərəm. Bu qaydaların hər birini bilmək lazımdır uşaqlar. Bəzən elə misal çıxa bilər ki, qarşınıza siz bunu bu şəklə gətirməli olarsınız. Və yaxud da ki, mən belə yaza bilərəm. 8-də 6 bölək 2, daha doğrusu, bu da olacaq 8 üzəri 3. Və yaxud da mən nə edə bilərəm? Bu 6 ilə, elə ən başından, bu 6 ilə bu 2-ni ixtisar eləsəm, buradan qalacaq, deməli 3. Baxın uşaqlar, bu 2 gedəndə, yəni baxın bu kök də gedir. Nəyə görə? Çünki bu 2-ci dərəcədən kök olduğuna görə belə olur. Bu 3 də 8-in qüvvətində yazılır. Daha sonra növbəti qaydamız nədir uşaqlar? Məsələn, əgər kökün altında eyni dərəcədən, məsələn, 3-cü dərəcədən yazıram 8, mötərizədə kubu yazıramsa, eyni qüvvətdir, baxın. Bunlar ixtisar gedə bilər. Elə buradan 8-in özü qalır. Sonra biz bir də nə edə bilərik? Mən yazıram kök altında, tutaq ki, 3-cü dərəcədən 8. Mən bunu qüvvətini kəsir şəklində yazsam, bu olacaq 8 üzəri 3də 1 və yaxud da 5 üzəri 4də 1 nədir? Mən bunu yaza bilərəm kök altında 4-cü dərəcədən 5. İndi 5 sadəcə misal üçün yazdım. Təbii ki, 4-cü dərəcədən 5-dən kök çıxmır. Sadəcə nümunə üçün yazdım. Daha sonra bir də belə bir xassəmiz var. Tutaq ki, mən yazıram kök altında, yenə 8-lə gedək. 8, burada 3, içərisində də yazıram 2. Mən bunu nə edə bilərəm? Baxın, bu kökün dərəcəsindən kök altındakı ifadənin qüvvətini eyni bir ədədə vura bilərəm. Məsələn, 3-ü vura bilərəm. Bu nə olacaq? Məsələn, 3 vuraq 2. Bu halda 8-in qüvvətini də vurmalıyam 2-yə. Bu da olacaq kök altında 6-cı dərəcədən 8 üstü 4. Bu da olacaq 5 üstü neçə? 4 bölək 6, yəni 6-da 4.
Məsələn, sizə verə bilər ki, a üzəri 5 kökün altında 3. Sizdən soruşa bilər ki, burada bu ifadəni əsası a olan qüvvət şəklində yazın. Bu zaman siz yazacaq a üzəri 3-də 5. Uşaqlar, və yaxud da sizə belə bir ifadə verə bilər. X üstü 3 kökün altında. Buradan tutaq ki, burada verə bilər 4. Yenidən bir dənə də kökün altında olsa, biz bunu necə yazarıq? Yazsa ki, əsası x olan qüvvət şəklində yazın deyə soruşsa, siz nə edəsiniz? Yazıram bərabərdir. X üstü 3'ü kökün altında saxlayıram. Biz hansı xassədən istifadə edəcəyik? Baxın, bayaq yazmışdıq. Bu xassədən istifadə edirik. Baxın, bir-birinə vurulur. Eyni kökün dərəcəsinə yazılır. 4'ü vuracağım. Bax, bu kökün üzərinə dərəcə yazılmadığına görə mən 2'yə vuracağım. Vuracağım 2'yə. Bu olacaq 8-ci dərəcədən x üstü 3. Burada da əsası x olan qüvvət şəklində yazsam, olacaq x üstü 8-də 3. Məsələn, sizə belə bir ifadə verə bilər. Kök altında yenidən bir dənə də kök altı 5-ci dərəcədən x üstü 4 vuraq x. Baxın, uşaqlar, diqqətlə qulaq asın. Təzədən bir də yazar vuraq x üstü 10-cu dərəcədən x. İndi mən bunu necə eləyirəm? Burada x-ı x üstü 4'ə vururam. Olacaq x üstü 5. Baxın, kökün altında olur x üstü 5. Daha sonra, baxın, bu dərəcəyə də mən bu 5'i buradakı 2'yə vururam. İkinci dərəcədəndir. Yazıram 10-cu dərəcədən. Vuraq yenə. Bu x 10-cu dərəcədən x-i yazıram. Yenə biz növbəti xassədən istifadə edirik. Baxın, eyni dərəcədən kökdür. Hər ikisi eyni dərəcədən deyə mən eyni kökün altında yaza bilərəm. 10 vuraq. 10-cu dərəcədən, daha doğrusu x üstü 5'i vururam x-a. Bu da olacaq 10-cu dərəcədən kökün altında x üstü 6. Əgər bizə əsası x olan qüvvət şəklində göstərin deyə belə bir şərt qoysa, biz o zaman yazırıq x üstü 10'da 6. Deməli, vuruğun kök işarəsi altından çıxarılmasına baxırıq. Məsələn, mən yazıram kökün altında 36 x üstü 4 y üstü 3. Və yaxud da x kvadratı y kubu bu şəkildə də yaza bilərik. İndi mən burada kökün altından çıxartmaq üçün nə edirəm? Mən baxıram, əgər x sıfırdan böyük ola bilər, sıfırdan kiçik ola bilər. Əgər x sıfırdan kiçik olarsa, onsuz da buradan cüt dərəcədən olduğuna görə x-in özü çıxacaq. Mən indi burada hər birini qüvvət şəklində yazıram. Mən 36'nı yazsam a kvadrat, 6'nın kvadratı vuraq, x kvadratı özü qalsa, y kubunu y-in kvadratı vuraq y şəklində yazıram. Nəyə görə bu cür yazıram? Çünki bilirəm ki, bu ikinci dərəcədən kökdür. Hər birini ikinci dərəcəyə gətirməliyəm. Bu halda, baxın, ikinci dərəcədən kök olduğuna görə qüvvətini 2 şəklində yazdıqlarım kökün altından çıxacaq. Yəni, olacaq 6x, y, digər x bir qüvvətində, yəni 1 olduğuna görə, ikinci dərəcədən olmadığına görə, y qalır kökün altında. Baxın, məsələn, sadə bir ədədlə göstərim. Mən yazıram kök altında 8. Biz bunu necə yaza bilərik? Mən bunu yaza bilərəm. 4 vur 2 kimi. 4 də 2'nin kvadratı olduğuna görə 4 kökün altından çıxır. 2 olaraq çıxır kökün altından 4. Çünki 2'nin kvadratıdır 4. Digər 2 də qalır kökün altında. Məsələn, mən yazıram kök altında 20. Kök altında 20 necə yaza bilərəm? Kök altında 4 vuraq 5 kimi yaza bilərəm. Burada kök altında 4'ü 2'nin kvadratı kimi yazsam, 5 də sadəcə 5 kimi yazılır. Burada deməli 2 çıxır.
Yəni mən onu 2-nin kvadratı kimi yazmaya da bilərdim 4-ü. Onsuz da 4 2-nin kvadratıdır. Kök altında 4-dən 2 çıxdığına görə 2 kökün altından çıxır, 5 qalır kökün altında. Məsələn, bir dənə də nümunə göstərim. Yazıram kök altında 18. Gəlin yazaq a kvadratı b. İndi baxın, ikinci dərəcədən kökdür. A-nın kvadratıdır. Təbii ki, A da ikinci dərəcədən qüvvət olduğuna görə A-nın özü çıxacaq. İndi mən gəlin sadə formada yazım. 18-i mən 9 vur 2 kimi yazsam, bu olacaq vuraq A kvadratı, vuraq B. Buradan 9 kökün altından çıxır. Kök altında 9-dan çıxır 3. A kvadratı da kökün altından çıxır, A olaraq çıxır. 2 ilə B kökün altından çıxmadığına görə yazıram 2B. Nəyə görə kökün altından çıxmır? Çünki qüvvəti dərəcəsi 2 olmadığına görə. Yəni bu kök altından eyni dərəcədə olmadığına görə. Baxın uşaqlar, əgər mənə 3-cü dərəcədən kök vermiş olsaydı, versəydi 8 A kubu B üstü 4 C. Bir dənə də C yazaq. İndi mən burada baxıram ki, 3-cü dərəcədən 8-i 3-cü dərəcədən 2-nin kubu formasında yaza bilərəm. Yazmamış da çıxarda bilərəm. Baxanda bilinir ki, 8-dən 3-cü dərəcədən 2 çıxır. Amma yenə yazdım. Yazıram vuraq A kubu, vuraq. Bax, B üstü 4-ü 3-cü dərəcəyə gətirsəm, olacaq B kubu, vuraq B. Çünki B kubunu B-yə vuranda üstlər toplanır, olur B üstü 4. Vuraq C. Baxın, uşaqlar, bu 3-cü dərəcədən kök olduğuna görə buradan hər bir qüvvəti 3 olanlar kökün altından çıxır. Yazıram 2. Baxın, bu 2 çıxır, bu A çıxır, vuraq A. Bu B də çıxır. Qalır kökün altında, baxın, qüvvəti 1-ci dərəcədən olan BC. Vurğu kök işarəsi daxilinə salınması. Vurğu kök işarəsi daxilinə salarkən nə edirik? Baxın, məsələn, mən yazıram x n-ci dərəcədən kökün altında y. İndi x üçün 2 hal ola bilər. X mənfi ola bilər, x müsbət ola bilər. Əgər x müsbətdirsə, yəni x 0-dan böyük bərabərdirsə, kökün altına daxil edərkən, burada neçənci dərəcədən kökdürsə, təbii ki, n də cüt ədəddirsə. Bu bizim birinci şərtimizdir. Mən x-i kökün altına salarkən, kök altında n-ci dərəcədən y, bu x-in qüvvətə yüksəldirəm. Yəni, kökün dərəcəsindən eyni qüvvətə x üstü n olacaq. Məsələn, 5-i mən, tutaq ki, 5 verib, bir də verib kök altında. Mən 5-i kökün altına salmaq istəyirəm, uşaqlar. Kökün altına necə salaram? Əgər bu ikinci dərəcədən kökdürsə, mən 5-i kökün altına salarkən 5-in kvadratı şəklində yazacağım. Bu da olacaq kök altında 25. Məsələn, mən əgər 5-i 3-cü dərəcədən kökün altına salmaq istəyirəmsə, məsələn, mənə verib 5, vuraq kök altında 3. Məndən soruşur ki, vurğu kök işarəsi daxilinə salın. O zaman mən nə edirəm? Yazıram kök altında 3 qalır. Əgər bu 3-cü dərəcədədirsə, mən 5-i 3-cü dərəcədən qüvvətə yüksəldirəm. 5-i də 3-cü dərəcədən qüvvətə yüksəldəndə olacaq 125. Bu da oldu vurğun kök işarəsi daxilinə salınması. Və yaxud da uşaqlar, siz hər hansısa bir 2 ədədi müqayisə eləmək istəyirsiniz. Modulun içərisində sizə verib 3 çıxaq, kök altında 3 çıxaq, 2. Siz bilmirsiniz. Burada 2-dən 3 çıxmalıyam, yoxsa 3-dən 2 çıxmalıyam. Çünki bilirsiniz ki, moduldan çıxardanda böyükdən kiçik çıxmaq lazımdır. Mən kök altında 3, yoxsa kök altında 2 böyükdür. Bunu bilmək üçün mən 2-ni də kökün altına salmalıyam ki, bunları müqayisə eləyə bilim. 2-ni kökün altına salanda olacaq kök altında 4. Deməli, kök altında 4 kök altında 3-dən böyükdürsə, deməli 2-nin özü də kök altında 3-dən böyükdür. Çünki kök altında 4 özü 2-yə bərabərdir. Sonra indi digər şərtə baxıram. Yenə baxın, bu nümunə ilə davam edirəm. Əgər burada x n-ci dərəcədən kök altında y, mən x-i kökün altına salmaq istəyirəm. Burada əgər x 0-dan kiçikdirsə, yəni mənfidirsə və n də cüt ədəddirsə, mən x-i kökün altına salarkən, x-im əgər mənfidirsə, mən qarşıya bir dənə mənfi atıram, n-ci dərəcədən y, x üstü n. Bu şəkildə yazıram.
Əgər dərəcəm təkdirsə, elə olduğu kimi mənfidirsə, mənfi olaraq kökün altına daxil olur, müsbətsə müsbət olaraq. Çünki biz nə dedik? Kökün altında mənfi ola bilməz. Yəni mənfi ədəd özü kökün altına daxil ola bilməz. O şərtlə daxil olar ki, baxın, indi deyəsiniz ki, bəs bayaq belə bir misal gördük. O nə deməkdir? Məsələn, 2 üstü 2 yazmışdım. Çünki burada dərəcəsi var. Ona görə mən bu şəkildə kökün altına sala bilərəm. Daha sonra keçək kəsrin məxrəcinin irrasionallıqdan azad edilməsi. Bu tip suallarla da tez-tez rastlaşacağıq. Kəsrin məxrəcini irrasionallıqdan azad etmək üçün nə etmək lazımdır? Qoşmasına vurmaq lazımdır. İndi gəlin görək qoşma nədir? Məsələn, sizə verib kök altında 5-də 6. İndi sizdən soruşur ki, kəsrin məxrəcini irrasionallıqdan azad edin. Əgər sadəcə bu şəkildə kök altında bir ifadə varsa, kəsrin həm surətini, həm məxrəcini həmin ifadənin kök altında ifadəyə vururam. Məsələn, mən irrasionallıqdan azad etmək üçün kök altında 5-i vuracam, kök altında 5-ə. Bu zaman surət də kök altında 5-ə vurulacaq. İndi burada mən nə edirəm? 6 kök altında 5 bu şəkildə qalır. Kök altında 5-i kök altında 5-ə vuranda bu şəkildə uşaqlar ümumiyyətlə eyni kökü bir-birinə vuranda həmişə bunların biri kök altından çıxır. Məsələn, mən bunu belə də yaza bilərəm. Eyni kökün altına salsam, kök altında 5 vuraq 5. Buradan çıxacaq nə? Kök altında 25 olacaq. Burada kök altına 25-dən də kök çıxır neçə? 5. Burada da olacaq 6 kök altında 5, məxrəcdə də 5. İndi deyəsiniz ki, bəs yenə irrasional qaldı. Surətdə bizdə əsas məxrəci irrasionallıqdan azad etmək lazım idi. Daha sonra sizə ifadə şəklində verə bilər, toplama çıxma şəklində kəsrin məxrəcini. Məsələn, sizə verir kök altında 5, çıxaq kök altında 3, burada da məxrəcdə tutaq ki 6 verir. İndi sizdən soruşur ki, kəsrin məxrəcini irrasionallıqdan azad edin. Məxrəci irrasionallıqdan azad etmək üçün qoşmasına vururuq. Qoşması da cəmidir. Əgər fərqdirsə cəminə vururam. Məsələn, mən yazıram kök altında 5, çıxaq kök altında 3-ü. Qoşması olacaq kök altında 5, üstə gələk kök altında 3. Baxın, uşaqlar, bu zaman mən surəti də mütləq kök altında 5 qoşmaya mütləq vurmalıyam. Məxrəci nəyə vurdumsa, surəti də vurmalıyam. Burada baxın, uşaqlar. Bir dəfə cəmi, bir dəfə fərqi verilib. Biz burada hansı düsturdan istifadə edirik? Yəni A kvadratı çıxaq B kvadratı düsturudur da. Bunun açanda nə olur? A çıxaq B vuraq, A üstə gəl B olur. Mən indi bunu məxrəci kök altında 5-in kvadratı çıxaq kök altında 3-ün kvadratı kimi yaza bilərəm. Burada da olacaq 6 vuraq kök altında 5, üstə gələk kök altında 3. İndi bu da bərabər olacaq 6 vuraq kök altında 5 üstə gəl kök altında 3-ü yazıram. Məxrəcdə də 5-in kök altında 5-in kvadratı bu kvadratla kök gedir 5 çıxaq. Bu kvadratla da bu kök gedir. Qalır 3. Burada da 5-dən 3 çıxıram 2. 2 ilə 6 ixtisar gedir. Burada qalır 3 vuraq. Kök altında 5 üstə gələk kök altında 3. Əgər burada toplama olmuş olsaydı, mən qoşmasına vursam çıxma ilə vurardım. Kök altında 5 çıxaq 3-ə vurardım. Bu da oldu kəsrin, məxrəcinin irrasionallıqdan azad edilməsi. Demək bu qədər uşaqlar. Yəni kökaltı ifadələrlə bağlı sizdən soruşulacaq şeylər bunlardır. Bunu mükəmməl şəkildə bilsəniz, yəni istənilən tip sualı yazacaqsınız. Bir də çalışın çoxlu test işləyin. Yəni sadəcə izaha baxmaq kifayət eləmir. Riyaziyyat tətbiqi fəndi, çoxlu testlər işləmək lazımdır, tətbiq eləmək lazımdır. Özünüz fikirləşin, çalışın test işləyərkən. Sadəcə elə hər bir testi girim, izahına baxım, o şəkildə yazım, yox. Özünüz fikirləşməlisiniz, özünüz tapmalısınız ki, artıq riyaziyyatda həm əliniz vərdiş etsin, həm də beyniniz işləsin. Və onu da qeyd edim ki, onlayn dərslərimizə qoşulmaq üçün qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun.